Yəni vəkilin olmaması o deməkdir ki, sən bilmirsən ki, hara müraciət etməlisən, bu nə qədər çəkəcək, sənin müdafiən necə olacaq, qarsaq kim nə gözləyir, zorakı şəxsi həbs eləyəcək, eləməyəcək. Bunu bilmədiyinə görə də bu o deməkdir ki, latent cinayətlər davam edir. Bu o deməkdir ki, bir çox cinayətlər haqqında ümumiyyətlə şikayətlərdən heç ara şikayət verir. Azərbaycan Respublikasının Konstitusiyasının 61-ci maddəsinə əsasən hər kəsin ixtisaslı hüquqi yardım almaq hüququ var. Və bu hüquqi yardımı, ixtisaslı hüquqi yardımı ala bilməsi üçün insanların vəkillər çıxışı olmalıdır. Yəni ölkədə vəkillərin sayı kifayət qədər olmalıdır. Ölkədə peşəkar, kifayət qədər keyfiyyətli xidmət göstərən vəkillərin sayı kifayət qədər olmalıdır. Və biz əgər baxsaq ki, Azərbaycanda bu vəziyyət necədir? Vəkillər Kollegiyasının keçən il veb səhifəsində məlumat paylaşılmışdı ki, Azərbaycanda 2237 nəfər vəkil fəaliyyət göstərir. Bu isə o deməkdir ki, Azərbaycanda hər 100 min nəfər adama cəmi 22 vəkil düşür. Məsələn, biz Avropa ilə əgər müqayisə eləsək, Avropada hər 100 min nəfər adama 136 vəkil düşür. Yəni Azərbaycanda bu Avropada fəaliyyət göstərən vəkillərin belə median sayından 6 dəfə az vəkil var. Regionlara baxsaq, regionlarda daha da gərginli vəziyyət. Çünki cəmi 1/4 vəkillərimizin 1/4 470 nəfər bütün regionlar üzrədir. Qalanı Bakıda cəmləşib. Genderinə görə də bölgüsünə biz baxıraqsa əgər, görəcəyik ki, cəmi 402 qadın vəkilimiz var. Və bir çox rayonlarda yenilikcə mən Vəkillər Kollegiyasının səhifəsində belə axtarış elədim. Baxıram ki, orada bir çox rayonlarda ümumiyyətlə qadın vəkil yoxdur. İmişliyə baxdım, Astaraya baxdım, Zaqatala yox idi məsələn. Bəzilərində 3 vəkil var cəmi fəaliyyət göstərir. O vəkillərin biri xəstələnsə, biri Bakıya gəlsə, o birisi də fəaliyyətini dondursa, ümumiyyətlə rayon vəkilsiz qala bilər. Və bu kəmiyyət çatışmazlığıdır. Yəni ciddi kəmiyyət çatışmazlığından danışdıq, amma keyfiyyətlə də bağlı problemlər az deyil. Regionlarda biz bilirik ki, məsələn, əhali kompakt yaşayır, bir-birini yaxşı tanıyır. Elə hallar var ki, vəkil ailənin tanıdığına görə, məsələn, qadın ona boşanmaq üçün müraciət edəndə, məişət zorakılığına görə müraciət edəndə o işə baxmır. Çünki qarşı tərəfi tanıyır, ərini tanıdığına görə qadını müdafiə eləmir. Bu da vəkil demək ki, həmin qadının rayonda həm vəkil olsa belə vəkilə çıxışı yoxdur. Digər tərəfdən isə biz baxırıq ki, məişət zorakılığı keysləri ilə bağlı vəkillərin çoxu gender bərabərliyi ilə bağlı məlumatlı deyillər. Gender əsaslı zorakılıq nədir? Məişət zorakılığına mübarizə üsulları və məsələn, gender əsaslı zorakılığa məruz qalan şəxslərlə, zərərçəkmişlərlə necə gender həssas davranmalıdır? Bu barədə məlumatları yoxdur. Bu da o deməkdir ki, onlar kifayət qədər peşəkar yardım ala bilməyəcəklər, hüquqi yardım ala bilməyəcəklər. Hətta bəzi məsələn şoka salan məlumatlar ala bilirik ki, öz müştərisinə belə qısnama edən vəkillər olub və hətta bürodan kənarlaşdırılıb. Bu da yəni həm kəmiyyət, həm keyfiyyətlə bağlı biz vəkillərin çatışmazlığına rast gəlirik. Bəs bu necə təsir edir? Birinci növbədə vəkillərin çatışmazlığının ən vacib təsiri odur ki, insanların ədalət mühakiməsinə çıxışı limitlənir. Yəni vəkilin yoxdursa, sən ədalət mühakiməsinə necə müraciət edirsən, necə ədaləti bərqərar eləyəcəksən, bu mümkün olmur və bir çox zamanda haqlı ola-ola insanlar haqsız duruma düşürlər vəkillər çıxışı olmadığına görə. Digər məsələ xüsusilə qadınlar, xüsusilə həssas qruplar, LGBTQ+ şəxslər, əlilliyi olan şəxslər. Yəni bu insanların məsələn regionlarda xüsusilə ucqarlarda yaşayan insanlar öz hüquqlarını yaxşı bilmirlər. Öz hüquqlarını yaxşı bilmədiklərinə görə məişət zorakılığına məruz qalırlar, istismara məruz qalırlar, queerlərlə bağlı onların genderlərinin dəyişməsinə cəhd olunur. Onlar bu hüquqların pozuntusundan xəbəri olmur. Çünki onların vəkilə çıxışı yoxdur. Çünki ixtisaslı hüquqi yardıma çıxışları yoxdur. Və bu insanlar həmin o hüquqi yardımı ala bilmədiklərinə görə, məlumatları olmadığına görə bir tərəfdən zorakılığa məruz qalır. Digər tərəfdən bu barədə məlumat alanda məsələn çoxu həyatı ilə risk artıq başa düşür ki, ölüm qarşısında və s. onda zorakılıqdan çıxmaq üçün şikayət etmək istəyir, qorxur. Çünki bilmir ki, onun qarşısına hansı
prosessual mərhələlər gözləyir. Yəni vəkilin olmaması o deməkdir ki, sən bilmirsən ki, hara müraciət etməlisən, bu nə qədər çəkəcək, sənin müdafiən necə olacaq, qarsasa kim nə gözləyir, zoraki şəxsi həbs eləyəcək, eləməyəcək. Bunu bilmədiyinə görə də bu o deməkdir ki, latent cinayətlər davam edir. Bu o deməkdir ki, bir çox cinayətlər haqqında ümumiyyətlə şikayətlərdən heç ara şikayət verir. Və xüsusilə də ən çox biz bilirik ki, qadınlar məişət zorakılığından zərər çəkirlər. Və məişət zorakılığından zərər çəkən qadınlar öz hüquqlarını müdafiə etmək üçün vəkil tapmağa, məsələn, ucqar regionlarda yaşayan, xüsusilə uşaqları olan qadınlar, onlar vəkil tapmaq istəyirlərsə, getməlidir rayon mərkəzinə, gəlməlidir Bakıdan vəkil tapmalıdır. Bu nə deməkdir? Maddi çətinlik deməkdir. Biz bilirik ki, maddi vəziyyətləri qadınların daha çox çətin vəziyyətdədir. Düzdürmü? Torpaq kişinin əlindədir, evin idarə edilməsi kişinin əlindədir, gəlirləri kişi əldə edir və haqqı ödənməyən əməklə məşğul olan qadın illərlə buna məşğul olub, gəliri yoxdur və məişət zorakılığına məruz qalır, onunla mübarizə aparmaq istəyir, pulu yoxdur və o vəkilə necə çatımlıq olacaq? Azərbaycanda məişət zorakılığının qarşısının alınması haqqında qanunda yazılır ki, zərər çəkmişdən pulsuz hüquqi yardım hüququ var. Bu hüquq üçün mexanizm yoxdur. Bizdə amma təqsirləndirilən şəxsin pulsuz hüquqi yardıma çıxışı var. Belə vəziyyət yaranır ki, təqsirləndirilən şəxs pulsuz vəkillə təmin olunur, zərər çəkmiş şəxs vəkilsiz qalır. Yəni bu belə bir məsələlər də var. Və maddi çətinliyin öhdəsindən tutaq ki, gəldi, maşın tapmalıdır. Ucqarda yaşayan bir qadın, biz bilirik ki, ictimai orada nəqliyyat yoxdur. Adətən kişilərin maşını olur və yaxud kişi dostlarının maşını olur və qadın əgər tək başına qadın çıxdı, getdi, nə bilim, rayona, görəsən nə işi var idi, cavan gəlindir, ərinə qarşı şikayət edir, bu cür stigmatizasiya ilə məruz qalırlar, qınağa məruz qalırlar, bir tərəfdən nəqliyyat tapa bilmir, bir tərəfdən stigmatizasiya ilə mübarizə aparır. Üstəgəl də bu vaxt etkisi, ən çox vaxt kasıblığı yaşayan insanlar qadınlardır. Yəni ona görə ki, onlar uşaqlara baxırlar, evin təmizliyi onların üstündə 24/7 bu insanlar işləyir və onların həftə sonları yoxdur. Bunun üzərinə o əgər gedib vəkil tapmaq üçün uşağı fikirləşməlidir, uşağı kimin yanına qoyacaq? Fikirləşməlidir ki, onu nahara yeməyinə bişirib ona qoyum ki, mən gedib onu həll eləyənə qədər. Və təmsil olunmayacaqsa, özü həmin hüquqlarını müdafiə eləmək istəsə, ümumiyyətlə buna vaxt çatdırması, neçə dəfə getməlidir, polis şöbəsində ərizə yazmalıdır, icra hakimiyyətinə mühafizə orderi üçün çağırırlar, görüşlər, məhkəmələr. Yəni bunların hamısında qadının iştirak etməsi mümkün olmadığına görə onlar öz hüquqlarını müdafiə edə bilmirlər. Və bütün bu məsələlərin nəticəsində o baş verir ki, insanlar, xüsusilə regionlarda, xüsusilə ucqarlarda yaşayan, xüsusilə həssas qruplardan olanlar, insanlar öz hüquqlarını müdafiə edə bilmirlər, ədaləti bərqərar edə bilmirlər və onların ədalət mühakiməsinə olan inamı itir. Ədalət mühakiməsinə olan inamın itməsi isə bu bir cəmiyyətə vurulan bir zərbədir. Amma yaxşı ki, bəzi təşəbbüslər var. Bunu da sadalamaq istəyirəm ki, bəzi alternativ vasitələr var ki, həmin şəxslər müraciət edə bilərlər. Hal-hazırda məsələn Vəkillər Azərbaycan Respublikası Vəkillər Kollegiyasının pulsuz hüquqi yardım mərkəzi fəaliyyət göstərir. Bundan başqa Bakı Dövlət Universitetinin hüquq klinikası var, Ədliyyə Nazirliyinin Ədliyyə Akademiyasının hüquq klinikası var ki, pulsuz hüquqi yardım göstərir. Regionlarda qadın resurs mərkəzləri fəaliyyət göstərir. Bundan başqa biz Qadın Vəkillər Alyansı fəaliyyət göstərir ki, məhz bir çox hallarda biz bilirik ki, qadınlar qadınlara müraciət etmək istəyir, çünki ona daha rahatdır və o baxımdan məsələn Qadın Vəkillər Alyansı kömək edə bilər. Bir sıra dəstək mərkəzləri var ki, qadın dəstək mərkəzləri, onlar həm qadın resurs mərkəzləri bölgələrdə fəaliyyət göstərir, həm də məişət zorakılığından zərər çəkmiş şəxslər üçün pulsuz hüquqi yardım, psixoloji yardım kömək edən təşəbbüs qrupları var. Ayna təşəbbüs qrupu, qadın üçün təşəbbüs qrupları mövcuddur. Gender resurs mərkəzi var ki, onlar bu fəaliyyəti göstərirlər.
Bir də təşəbbüslərdən mən sadalaya bilərəm. 860 qaynar xətti var. Həmin qaynar xətt vasitəsilə də vətəndaşlar müraciət edib hüquqları ilə bağlı, xüsusilə gender əsas zorakılığa məruz qalan şəxslər onlardan kömək istəyə bilər. Bir də dövlət orqanlarına həmişə onlar müraciət edə bilərlər ki, regionlarda bələdiyyəyə müraciət edirlər. Belə hallarda icra hakimiyyətinə yaza bilərlər, icra nümayəndəsinə kömək istəyə bilərlər. Hətta məktəb direktoruna müraciət etmək olar. Ailə, qadın, uşaq problemləri üzrə dövlət komitəsinə də yazmaq mümkündür. Bu sadaladığım təşəbbüslər mövcud olsa da, bu problem ümumilikdə bizim vəkil çatışmazlığı, regionlarda vəkil çatışmazlığı problemini həll eləmir. Və təəssüf ki, bunlar bir çox hallarda fraqmentar olur. Bir çox hallarda regionların, hətta dediyim o təşəbbüslərin bəzilərinə çatım çıxışı yoxdur. Ona görə də biz nələri təklif edə bilərik? Birincisi, araşdırma aparılmalıdır ki, bölgələr üzrə hansı bölgələrdə vəkil çatmır, hansı bölgələrə məsələn qadın vəkillər olmalıdır. Bununla bağlı dəstəkləyici fəaliyyətlər, bəlkə maddi resursların ayrılması ola bilər. Pulsuz hüquqi yardım haqqında qanun qəbul olunmalıdır. Pulsuz hüquqi yardım göstərən vəkillərin qonorarları artırılmalıdır. Hal-hazırda o mümkün ola biləcək hallarda onlar çox qəpik quruş alırlar. Yəni heç taksi pulu eləmir ki, bu işin dalınca durub gedib o işi həll eləyəsən. Ona görə pulsuz hüquqi yardım mexanizmləri gücləndirilməlidir. Dəstək mərkəzləri dövlət tərəfindən dayanıqlı, davamlı dəstəklənən, büdcəsi ayrılmış xidmət mərkəzləri olmalıdır. Xüsusilə cinsi zorakılığa məruz qalan şəxslər üçün müraciət etmək üçün onların belə ixtisaslaşmış dəstək mərkəzlərinin mövcud olması lazımdır. Bir də ki, bayaq qeyd etdiyim qaynar xəttlə bağlı, məsələn, o qaynar xətt 24/7 fəaliyyət göstərmir. Azərbaycanda qaynar xəttin məhz hüquqi yardım almaq üçün müraciət edib, xüsusilə gender əsaslı zorakılıqdan zərər çəkmiş şəxslər üçün belə bir xəttin olması pulsuz olaraq xüsusilə də vurğulanmalıdır. 24/7 fəaliyyət göstərən pulsuz qaynar xəttlərin olması da vacibdir ki, bütün bunların nəticəsində, yəni vəkillərin vəkilliyə qəbulun asanlaşdırılması, daha çox onların ora cəlb olunması. Bir də belə bir ehtiyac var ki, biz bilirik ki, vəkillik institutunun nümayəndəlik institutu ləğv olundu bir müddət əvvəl və bu da bir çox hüquqşünasların əgər vəkillər kollegiyasının üzvü deyilsə, onları məhrum elədi ki, təmsil eləsinlər. Ən azından bunu QHT-lər çərçivəsində, hansı ki, insan hüquqları ilə məşğul olur, həmin QHT-lərin nəzdində fəaliyyət göstərən hüquqşünaslar üçün bu təşəbbüslərə də bu nümayəndəliyə imkan verilməsi, prosessual məcəlləyə daxil edilməsi yaxşı olar ki, bu da ixtisaslı hüquqi yardıma çıxışı artıra bilər və bütün bunların nəticəsində inanıram ki, insanların biraz da əvvəl söylədiyim Konstitusiyanın 61-ci maddəsində nəzərdə tutulmuş ixtisaslı hüquqi yardıma çıxışı təmin oluna bilər. Thank you.